Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamirin 18.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kibərvada. Daxili İşlər Nazirinin muavini Aleksandr Daraxvelidze bildirib ki, Mikhail Saakashvili Gürcistan dövlət sərhədini keçməyib və Ukraynanın dövlət sərhədini də tərk etməyib. Aleksandr Daraxvelidze'nin qeyd etdiyi kimi, bugün Daxili İşlər Nazirliyi Saakashvili'nin Gürcistan sərhədini keçməyəcəyini açıq şəkildə bildirdiyi bir bəyanat yayıb. Siyasi spektrdə Mikhail Saakashvili'nin Gürcistan'a gəlişi məsələsində qarşılıqlı ziddiyyətli açıqlamalar və bəyanatlar verilir. Vahid Milli Hərəkat Saakashvili'nin həqiqətən də Gürcistan'da olduğunu, Gürcü arzusu isə Mikhail Saakashvili'nin Ukraynanı tərk etmədiyini və yayılan videoların saxta olduğunu iddia edir. Məsələ ilə bağlı isə xatırlatmaq istərdik ki, Mikhail Saakashvili səhər saatlarında öz səhifəsində Facebook yazısı və videoları yerləşdirdi və burada artıq Gürcistanda konkret olaraq Batumidə olduğunu iddia etdi. Bu, mənim Batumimdir, çox darıxmışam. Bugün xəyalımın yerinə yetirilməsi günüdür, dedi Saakashvili. O, həyatını və azadlığını riskə ataraq Gürcistana gəldiyini söylədi. Saakashvili vətəndaşları seçkiyə getməyə çağırdı və oktyabrın 3-də Rustaveli prospektində geniş miqyaslı mitingə elan etdi. Hamımız başa düşməliyik ki, Gürcü arzusuna səs vermək Gürcistan üçün ölüm hökmünün imzalanmasıdır. Buna görə də oktyabrın 2-sində hamımızı Gürcistanı xilas etmək üçün seçkiyə getməyə çağırıram. Oktyabrın 3-ündə isə səhər seçkilərin nəticələrini müdafiə etmək üçün Gürcistan hər yerindən Tbilisiyə doğru hərəkət edəcək. Mən də bu kolonlardan birinə qoşulacağım. Buna görə də mənim xahişim odur ki, kolonlar çox saylı və güclü olsun ki, məni dayandıra bilməsinlər, deyə Saakashvili yazır. Seçkilərə bir gün qalıb. Gürcistandakı deputatlar səhərdən etibarən siyasi spektrlə görüşürlər. Gürcistan baş naziri müşahidə heyəti ilə görüşdü. İraqli Qaribaşvili yerli özünü idarə etmə seçkilərinin azad, ədalətli və şəffaf yerli seçkilərə tam hazır olmasından bəhs etdi və seçkilərin Gürcistan Avroatlantik istəkləri, Gürcü institutların qurulması, məhkəmə sisteminin daha da müstəqilliyi və qaydanın Nizam intizamın gücləndirilməsi baxımından əhəmiyyətini vurğuladı. Müşahidə missiyalarının nümayəndələri müxalifətlə görüşüblər. Vahid Milli Hərəkat, Avropalı Gürcistan, Leola, Droa və Gürcistan naminə nümayəndələri görüşə qatıldılar. Müxalifət partiyalarının liderləri ayrı-ayrı müşahidə missiyasının nümayəndələri ilə görüşdülər. Görüşlər fərdi qaydada keçirilir. Artıq bir neçə partiyanın liderləri Tbilisi Mariotunda idilər. Onların sözlərinə görə müşahidə missiyası müşahidəçilərinə seçki mühiti və ümumiyyətlə seçki qabağı pozuntular barədə məlumat verilib. Missiya nümayəndələrindən 2 oktyabr seçkiləri ilə bağlı bəzi tövsiyələr də aldılar. İsvet, Beynəlxalq Şəffaflı Gürcistan və Gürcistan Jurnalist Etikas xartiyası seçki qabağı mühitin birgə qiymətləndirməsini təqdim etdi. Xülasə olaraq seçki qabağı mühit az çox rəqabət şəraitində idi və bütün partiyalar kampaniya apara bildilər. Lakin hakim partiya inzibati resurslarının səfərbər edilmə səbəbindən üstünlük əldə etdi. Təşkilatlar seçki qabağı mühitin bir çox siyasi təzyiq, təhdid və məcburi işdən çıxarılma və bu kimi hallarla əlaqədar dövlət araşdırmalarının təsirsiz olduğunu söylərlər. Hesabatda bildirilir ki, MSK-nın yenilənmiş tərkibi komissiya iclaslarında daha şəffaf müzakirələrə səbəb olub. Lakin MSK sədrinin və peşəkar üzvlərinin seçilməsi prosesi və seçki idarəsinin konkret pozuntulara qeyri-adekvat reaksiyası etibarlılıq və qərəzsizlik kimi faktlar qeyd alınır. ABŞ senatorları Gürcistandakı siyasi aktorları sülh şəraitində ədalətli və azad seçkilərinin keçirilməsinə çağırırlar. Bu sözləri Senatın Avropa və Regional Təhlükəsizlik Alt Komitəsinin demokratik sədri Cin Şahin və yeni Alt Komitənin respublikaçı üzvü senator Amerikan səsinə müsahibəsinə deyib. Johnson və Şahin Gürcistana iki partiyalı dəstəyini təkrarladılar, lakin senatdakı yerlilərin seçkiləri yaxından izləyəcəklərini əlavə etdilər. Vahid Milli Hərəkatın Kutaisi Mirliyinə namizədi Xatiyyə Dekanoidze seçki qabağı kampaniya ilə bağlı briefing keçirdi. Dekanoidze öz üzvləri ilə birlikdə Kutaisi Bələdiyyəsinin qarşısına gəldi və müxalifət spektrinin sabah qələbəni qeyd edəcəyini söylədi.
Ölkədə epidemioloji vəziyyət nisbətən sabitdir. Son 24 saat üçün gündəlik müsbət nisbət 4,1%-dir. Ölüm statistikasının azalma tendensiyası da bir neçə gündür ki, müşahidə olunur. COVID-19-dan son 24 saat ərzində 30 pasiyent həyatını itirdi. Hal-hazırda peyvəndin əsas səbəbi aktivləşdirmə planı gələn həftə Milli Xəstəliklər Nəzarət Mərkəzi tərəfindən Koordinasiya Şurasına təqdim ediləcək plan olaraq qalır. Eyni üçüncü dozada gücləndirici peyvənd məsələsi də gündəmdədir. İşğal edilmiş ərazilərdən olan vətəndaşlar Duşeti bələdiyyəsinin Odzeti kəndində koronavirus üzrə testdən keçə bilərlər. Çıxıtə bələdiyyə İctimai Sağlamlıq Mərkəzinin nümayəndələrinin ödənişsiz sürətli testlər apardıqları yerlərdə artıq xüsusi bir yer də ayrılıb. Tibb işçiləri hər gün vətəndaşlara xidmət göstərirlər. Saltubu'da artıq 450-dən çox dövlət və özəl sektor xidmətləri mövcuddur. Hazırda Ədliyyə Naziri Rati Breqadze 27-ci Ədliyyə evini açır. Saltubu Ədliyyə evindəki xidmət sahələrinə əlavə olaraq bir evlilik zalı da əlavə olundu. Hazırda ölkə üzrə ümumilikdə 27 Ədliyyə və 88 icma mərkəzi var. BMT Beynəlxalq Ədalət Məhkəməsi yaxın vaxtlarda Ermənistan və Azərbaycanın iddialarına baxacaq. Məhkəmədən verilən məlumata görə, Ermənistan iddiası üzrə məhkəmə iclası oktyabrın 14-15-də, oktyabrın 18-19-da isə Azərbaycan tələb ilə keçiriləcək. Məhkəmənin yaydığı pres relizə görə COVID-19 pandemiyası səbəbilə görüş hibrid rejimdə keçiriləcək. Bu siz 18.00 üçün çatdıracağım son xəbəri də sizinlə 20.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.